Əslində biz istənilən dəyişikliyə islahat adı deyə bilərik. Məsələn, vergi məcəlləsinin dəyişilməsi və yaxud hər hansı bir dövlət qurumunun rəhbər orqanlarındakı şəxslərin dəyişilməsinə islahat adlandıra bilərik. Amma struktur islahatları baxımından burada vacib məqam ondan ibarətdir ki, bu dəyişikliklər institusional xarakter daşıyırmı? Biz tez-tez müxtəlif siyasətçilərdən struktur islahatları ilə bağlı açıqlamalar eşidirik. Xüsusilə də iqtisadi durğunluq müşahidə olunan dövrlərdə struktur islahatları məsələsi daha çox aktual olur. Amma onu da qeyd etmək lazımdır ki, struktur islahatları məsələsi təkcə ayrı-ayrı ölkələrin yox, həm də BMT, Dünya Bankı, İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatı kimi nüfuzlu beynəlxalq təşkilatların da əsas fəaliyyət istiqamətlərindən biridir və bu təşkilatlar bir çox ölkələrə struktur islahatların həyata keçirilməsində köməklik göstərirlər. Ancaq əfsuslar olsun ki, hər zaman struktur islahatları uğurla həyata keçirilə bilmir. Məsələn, bu adını çəkdiyimiz təşkilatların uzun illər ərzində formalaşan təcrübəsi göstərir ki, struktur islahatların uğurla həyata keçirilməsi baxımından ən vacib və ilkin şərtlərdən biri bu islahatları həyata keçirən tərəfin cəmiyyətdən demokratik dəyərlər çərçivəsində səlahiyyət almasıdır. Yəni burada seçki institutunun vacibliyini vurğulamaq lazımdır ki, əgər bir ölkədə ictimai-siyasi aktivlik yüksək səviyyədədirsə, siyasi rəqabət mühiti varsa, bu ölkələrdə struktur islahatların uğurla nəticələnmə ehtimalı daha yüksəkdir. Çünki həmin ölkələrdə iqtidar partiyaları başa düşür ki, qarşılaşdıqları problemlərin həlli ilə bağlı tutarlı həll yolları təklif edə bilməsələr, gələcək seçkilərdə lazım olan qədər səs sığa bilməyəcəklər. Və yaxud əksinə, yəni ictimai-siyasi aktivliyin aşağı olduğu, siyasi sistemin oturuşduğu və bütün sahələrə nəzarət etdiyi ölkələrdə struktur islahatlarının uğurla nəticələnmə ehtimalı daha aşağıdır. Və yaxud digər tərəfdən burada ən vacib elementlərdən biri kommunikasiya məsələsidir. Çünki struktur islahatları cəmiyyətin müxtəlif sosial qruplarını təmsil edən insanların qarşılaşdığı problemləri həll etmək istiqamətlənir. Ona görə də bu islahatlar hazırlanarkən bu islahatlar tədqiqatlar və analizlərlə yanaşı həm də ictimai müzakirələr əsasında formalaşmalıdır. Və bu ictimai müzakirələrə cəmiyyətin müxtəlif sosial qruplarını təmsil edən şəxslərin iştirakçılığı təmin edilməlidir. Yəni ictimaiyyətdən xəbərsiz, səssiz şəkildə hazırlanan və bir anda sürpriz olaraq ictimaiyyətə təqdim edilən struktur islahatlarının uğurlu olma ehtimalı o qədər də yüksək deyil. Bu sadəcə o halda kifayət qədər yüksək şanslı ola bilər ki, çox qısa zaman müddətində çox böyük dəyişikliklərə səbəb ola bilsin. Burada vurğulanmalı bir məsələ də odur ki, bütün ölkələrdə struktur islahatlarının miqyası və əhatə dairəsi eyni olmaya bilər. Məsələn, əgər ölkədə demokratik sistem qurulubsa, məhkəmə hakimiyyətinin müstəqilliyi təmin olunubsa və ya icra hakimiyyəti orqanlarına nəzarət mexanizmləri varsa, bu tip ölkələrdə iqtisadi problemlərin həllinə yönələn islahatlar sırf iqtisadi institutlarla çərçivələnə bilər. Amma əgər ölkədə qanun aliliyi təmin edilməyibsə və yaxud institutların effektiv fəaliyyəti yoxdursa, bu tip ölkələrdə istər iqtisadi, istər digər sahələrdəki problemlərin həlli bütün bu sadaladığımız məsələləri əhatə etmək məcburiyyətindədir. Ona görə də struktur islahatları ilə bağlı daha bir vacib məqam odur ki, burada kəmiyyət dəyişiklikləri, yəni vergi dərəcələrinin dəyişilməsi və ya müxtəlif tariflərin dəyişilməsi bu məsələnin nisbətən sadə tərəfidir. Burada struktur islahatlarından gözlənilən əsas dəyişiklik idarəetmə sisteminin davranış qaydalarına və müxtəlif istiqamətlərə yanaşmalarda ortaya çıxardacağı proqressiv dəyişikliklərlə bağlıdır. Çünki dayanıqlı iqtisadi inkişaf üçün keyfiyyətli idarəetmə sistemi və institutlar bizə lazımdır. Bu baxımdan struktur islahatları çərçivəsində institusional islahatlar ayrıca bir önəm kəsb edir. Əslində biz istənilən dəyişikliyə islahat adı deyə bilərik. Məsələn, vergi məcəlləsinin dəyişilməsi və yaxud hər hansı bir dövlət qurumunun rəhbər orqanlarındakı şəxslərin dəyişilməsinə islahat adlandıra bilərik. Amma struktur islahatları baxımından burada vacib məqam ondan ibarətdir ki, bu dəyişikliklər institusional xarakter daşıyırmı? Məsələn, bunu Azərbaycanın timsalında iki misalla aydınlaşdıra bilərik. 1992-ci ildə Azərbaycanda tələbə qəbulu üzrə Dövlət Komissiyası yaradıldı və bu qurum yaradılana qədər Azərbaycanda ali təhsil müəssisələrinə qəbul
universitetlərin öz daxili qəbul komissiyaları tərəfindən həyata keçirilirdi və bütün cəmiyyətə məlum idi ki, burada müxtəlif mənfi hallar qeydə alınır, korrupsiya və digər məsələlər və belə olduğu təqdirdə insanların ali təhsilə çıxış imkanları da ədalətli şəkildə təmin olunmurdu. Ancaq tələbə qəbulu üzrə Dövlət Komitəsi yaradıldıqdan sonra idarəetmə sisteminin bu məsələyə yanaşması dəyişdi, vahid test sistemi yaradıldı və bu bizim sadaladığımız neqativ hallar ortadan qalxdı. Demək, bu doğrudan da institusional xarakterli bir islahat idi. Çünki idarəetmə sisteminin məsələyə yanaşması həm də nəticə etibarilə keyfiyyət dəyişikliyinə səbəb oldu. Amma başqa bir misal, məsələn 1999-cu ildə Azərbaycanda yerli özünü idarəetmə sistemində bələdiyyələr formalaşdırmağa başlandı. Amma biz indi də görürük ki, bələdiyyələr yerli özünü idarəetmə sistemində o qədər də mühüm rol oynamır. Onların gəlir mənbələri çox azdır, onların səlahiyyətləri kifayət qədər aşağıdır. Demək, bələdiyyələrlə bağlı islahat institusional xarakterli deyil. Çünki bu keyfiyyət dəyişikliyinə səbəb olmadı. Bu o halda institusional xarakterli islahat hesab oluna bilərdi ki, yerli özünü idarəetmə seçki ilə formalaşmış bələdiyyələrin rolu daha yüksək olsun, onlar daha hesabatlı və şəffaf şəkildə fəaliyyət göstərsin. Ancaq hələ də yerlərdə idarəetmə mərkəzi hökumət tərəfindən təyin olunan icra hakimləri vasitəsilə həyata keçirilir və əslində bu məqam bizə kömək edir ki, biz struktur islahatlarının nəticələrini qiymətləndirə bilək. Yəni əgər bu islahatların nəticəsində institutlar və dövlət qurumları cəmiyyətdə təmsil olunan bütün sosial qrupları əhatə edirsə, yəni hər kəsin iqtisadi hüquqları təmin olunursa, hər kəs bizneslə, iqtisadiyyatla azad şəkildə məşğul ola bilirsə və hər kəsin siyasi hüquqları təmin olunursa, demək bu uğurla həyata keçirilmiş struktur islahatlardır. Yəni qısaca belə əhatə edə bilərik ki, struktur islahatlarının mahiyyəti ondan ibarətdir ki, bu islahatlar kəmiyyət dəyişiklikləri ilə birlikdə həm də indiyənə qədər mövcud olan problemlərə səbəb olan davranış qaydalarını və stereotipləri aradan qaldırmalıdır. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.